Salam dostlar, hər birinizə xoş gördük. Artıq uzun zamandır ki, mən vlog çəkə bilmirdim və yenidən toparlandım, belə deyək, ilham aldım, motivasiya aldım. Əvvəl çəkdiyim vloglara baxdıqdan sonra qərar verdim, mən bugün sizlərə yeni bir vlog hazırlayım. Amma bu vlog, necə ki, gürcü dilində sözlə-söz birləşmələrlə bəhs eləmişdim iki vlogda, bu artıq üçüncü vlogdur ki, bununla bağlı çəkirəm, hazırlayıram sizlərə. Yəni çalışdığım qədərində gürcü dilində, hələ ki gürcü dilində gürcü ilə bağlı yəni vloglar hazırlamağa çalışıram. Təbii ki mən gürcü müəllimliyini bitirməmişəm. Mən filoloq deyiləm. Gürcü dilindən mükəmməl biləm deyə bir şey yoxdur. Sadəcə öyrəndiklərimi və bildiklərimi sizə çatdırmağa çalışıram. Yəni ki, çox uzatmadan başlamaq istəyirəm. İlk gürcü dilində olan hazırladığım ilk cümlə budur. Xmaza gitani. Bunu nə zaman işlədə bilərik və nə deməkdir? Xmaza gitani səni səsindən tanıdım deməkdir. Nə zaman işlədirik? Normal Azərbaycan dilində tutaq ki, çox dəyişib qarşındakı insan və uzun zamandır görməmişsən, ya arıqlayıb, ya şükəlib, ya nə bilim, başqa bir dəyişiklik var bu insanda və o zaman işlədə bilərik ki, səni yəni, səsindən tanıdım. Çox dəyişmişsən, o mənada işlənədər. Xmaza gitani. İkinci sözümüz isə Es vis daud obe. Yəni ki, bunu kimə saxladım, bunu kimə qoydum, bu mənada işlənir. Nə zaman işlədə bilərik? Azərbaycan dilində necə işlədiriksə də, tox ki, işi gördü, işi görüb yarımçıq bıraxdı. Hansısa bir işdə hər şey yoxdur, tox ki, bir nəyisə kitabı, dəftər, nəyisə saxladı da onu yığmadı. Onda birdən işlədirik, biz zərafat kimi, yəni bilim, bu formada işlədirik, kinayə ilə işlədirik ki, Es vis daud obe, yəni ki, bunu kimə saxladın? Bunu niyə yığmadın, bunu niyə götürmədin, o mənada işlənə bilər. Üçüncü söz isə Şeni xıma arqaviqo. Bunu da nə zaman işlədirik, nə deməkdir? Şeni xıma arqaviqo, yəni ki, sənin səsini eşitmim. Bu da ki, əsəbləşdin və ya nə bilim, səsini eşitmək istəmirsən, deyirsən ki, sən səsini eşitmim, yəni sakit durma, yəni aslında işlənə bilir. Demək nə olur? Şeni xıma arqaviqo, sənin səsini eşitmim. Sonra, şeyin raqeq ona bu nə zaman işlənə bilər? Mənası bu deməkdir, sən nə sandın? Tutaq ki, böyük bir iş gördü və deyirsən, halal olsun, o da deyir ki, şeyin raqeq ona. Yəni, sən nə sandın? Yəni, eləyəcəkdin təbii ki, bunu. Bu mənada işlənə bilər. Sonra, maçveni var, bir de manaxi. Maçveni mənə göstər deməkdir. Mənə göstər, bir maçveni. Mənə nə isə göstər, baxım. Sonra manaxi var, manaxi də mənə baxdır deməkdir. Təxmini eyni bir şeydir, siz ikisini də işlədə bilirik, baxdır, göstər. Yəni ki, baxım, görüm mənada. Aba maşvinə, bu mənə göstər və ya aba manaxi, mənə baxdır. Bu formada işlənə bilir. Allah rəhmət eləsin və türk dilində deyilir, başınız sağ olsun. Yəni ki, bizi yarıb, dərdinizə şərik oluram, təxmini belə bir mənada. Yəni, təxmini ki, məsələ, mədə gedəndə işlədə bilirik. Və sondakı sözün cümləmiz isə raucersdir. Raucers əslində belə bir situasiyada işlənə bilir. Məsələn üçün, mən deyirəm ki, bunu bura qoysam və ya bunu eləsəm, nə olasıdır? Belə Azərbaycan dilində işlənə, icazə alan kimi bir şeydir, məsləhət alan kimi bir şeydir. Raucers. Vlogun sonuna gəldik. Əgər xoşunuza gəldisə də, ümid varam ki, xoşunuza gəldi. Xoşunuza gəldisə də, bəyənməyi unutmayın. Eləcə də, abunə deyilsinizsə də, abunə olmağı unutmayın. İnşallah yaxında yeni bir fərqli vlogla gəlmək istəyirəm. Bu dəfə gürcü dilinə fərqli bir şeylər düşünürəm.